Beləcə biz Sabir müəllimdən foto albom bölümündəyik. Sabir müəllim, fotolara vaxtaşırı bir nəzər salırsınız mı? Yoxsa çəkilir, bir dəfə gördünüz və vallahi, qalır foto, bir fotolar tərəfdə. Məni kədərləndirir. Fotolarda yaşad olduğumuzu hissedirik. İtirilmiş dostlarımızı, dünyasında yaşayan dostlarımızı görürük. Burada gəlin danışaq bu şəkillərdən. Bax, əlinizdə tutduğunuz şəkil. Mən doğulduğum kətdə uzun müddət fotoğraf olmayıb. Gələk edeydim rayon mərkəzində şəkil çək. Ona görə benim uşaqlıq fotom yoxdur. İlk foto hardasa 13-14 yaşında. Bu əsgərlik şəklidir. Həm aspiranturada oxuyurdum, mən də artıq belə yetkin vaxta getmişdim. Harada olub əsgərliyiniz? Əsgərliyim Bakıda olub. Çünki ben Bakıda o vaxt hünər proqramı vardı televiziyada. Həm onu aparırdım. Ona görə Respublika Bayankovu mənə dedi, nə cür hünəri olansan əsgər getmirsən. Bu İrana ilk gedişimdə oradakı çıxışımdır. Bu 71-ci ilin şəkildir bu. Rəhmətli Abbas Samanov yanında da Ayaz Vəfalıdır. Mən bir şeir oxumuşdum vətən haqqında, Cavad xanın qətil yeridir. Cavad xanın adı yasaq idi. Sonra mən onun haqqında poema yazdım, bəli, şeirdən bəli. Sonra roman yazdım, bəli. Sonra da Cavad xan filmini çəkdim. Bu Gəncə ətrafında Rəddi Mehdixanlıdır, mənim qardaşım Mədəddir. Gəncədə Cavad xan filminin çəkilişidir. Bəli. Yaxın dostum Rövşən Almuradlı ilə filmin növbəti epizodlarını müzakirə edirik. Kəlbəcərdə İsti Suda çəkilib, bu Məmməd Aslandır. Bu kişi görmür, gözü tutulub. Amma deyirdi ki, mən Azərbaycanda bəlkə sonuncu dərvişəm. Dedim ki, bizə nəsə oxuya bilərsən, Nəsimidən başlayaraq bir sıra şairlərimizdən Məsnəvilər oxudu. Onu yazdım mən. Özünə qulaq astıqca onun sifətindəki bütün qırışlar itdi. Dedi, bəlkə də mən Azərbaycanın axırıncı dərvişəm. Bu Monqolistana getmişdi, orada Azərbaycan mədəniyyət günləri keçirildi. Monqolistan haqqında Orxanla görüş poema yazdım. Qədim türk yurtlarını gəzdim. Çox maraqlı yerlər. Bu Şuşadan yuxarı Giz dağındadır. Yanımdakı Nəcəf Quliyevdir. Maraqlı ədəbiyyat şünası alim idi. O məni qonaq çağırıb getmişik dağlara. Şuşa dağlardı bax bu. Qoy tamaşaçılarımız diqqətlə baxsınlar. Hələ ki şəkildə baxın, inşallah yaxın günlərdə gedib oranı canlı görəcəyik. Müthiş bir gözəlliyi var. O mən kim Şuşanı görməyibsə, kim Kəlbəcəri Laçını görməyibsə, ümumiyyətlə dünyanın gözəlliyi haqqında təsəvvürü ola bilməz. Ona görə biz hansı torpaqlar uğrunda mübarizə aparırıq, onu təsəvvür edə bilməz. Azərbaycanda məsələn Kəlbəcər kimi Laçın başqa ikinci bir gözəl rayon, o dağlar, o yüksəklik, o sərvət, o zənginlik heç yerdə yoxdur. Biz Sabir müəllimlə şəkilləri bir neçə fəslə bölmüşük, əziz tamaşaçılar. Bu indi onun müəyyən o görüşləri, gəncliyi, tələbəliyi, əsgərliyindən olan xatirələr. Amma gözəl bilirik ki, Sabir müəllimin siyasi fəaliyyəti də var. Və bax, bu olan şəkillər, Sabir müəllim, sizin siyasi fəaliyyətinizi əhatə edir. Lütfən onlara da bir bələdçilik edin bizim üçün. Çox maraqlı bir şəkildir. Hələ onda Azərbaycan Respublikasının Ali Sovetinin iclası idi və mən də Ali Sovetdə qaçqınlarla iş komissiyasının sədri idim. Ümumiyyətlə, Sabir müəllim həmişə parlamentdə öz mövqeyi ilə, çıxışları ilə yadımızda qalan bir millət vəkilidir. Maraqlı şəkillərdir və təxminən bir-birinə yaxın dövrlərdə çəkilib. Heydər Əliyev Naxçıvanda olanda da görüşmüşdüm, çünki oğlum gündüz Türkiyədə oxuyurdu. Naxçıvandan gəlib gedirdi. Bir dəfə də orada gedəndə getdim ki, gedib görüşdük, sonra xeyli də söhbətimiz oldu. Bu da həmin görüşlərdən biridir. Bunların nə yaxşı ki, lent yazıları da var. Bu Samsun, dünya türklərinin növbəti qurultayı. Yanımda oturan Turan Yazgandır. Türk Dünyası Araşdırmalar Vəqfinin başqanıdır. Bu Türkiyənin çox ünlü siyasətçisi Tansu Çilərdən görüşümüzdür. Bu Türkiyənin Cumhurbaşqanının Recep Tayyip Erdoğan'ın katıldığı deyirsən Kıbrıs'ta çekilir o şekil. Ve bizim növbəti şekillerimiz yaradıcı fəaliyyətini əks etdirəcək Sabir müəllimin. Sabir müəllim, buyurun bir bələdçiliyi bu şekilləri də. Bəxtiyar müəllimlə mənim şekillerim çoxdur. Bundan başlamaq istəyirəm. Bir arada bu Bəxtiyar müəllimə çox daş atırdılar. Mən də bununla bağlı bir yazı yazdım. Millətin əsəb nöqtəsi. Yazdım Bəxtiyar Vahabzadə millətin əsəb nöqtəsidir. Ziyalılar ümumiyyətlə, onlara toxunmaq olmaz. Bu, Zəlimxan Yaqubla yenə Çində çəkilmiş bir şəkildir. Bu şəkildə Nüsrət Kəsəmənlidir,
mənim ən yaxın dostlarımdan biri olub. Nəbi Xəzridir bizim xalq şairimiz, Sabir Novruzdur, bir də mənəm. Deyirəm ki, Sabir müəllim, mən hərdən baxın, görsün biz necə bayaq şahidlərin, Bəxtiyar Vahabzadədir, Zərifan Yaqubdur, Cabir Novruz, Nəbi Xəzri. Yəni, coğrafi baxımdan Azərbaycan böyük bir sahəni əhatə eləmir, düzdürmür, balacadır. Amma bu torpaq necə şəxsiyyətlər yetişdirir? Çox böyük. Bu şairlərin hərəsi bir dünyadır. Burada Dr. Cavad Heyət mənim yaxın dostum idi. Bir dəfə də bir kövrə əldə dedi ki, mən öləndə qoymazsız İranı aparsınlar, mən qoyub Bakıda qalım. Belə də oldu əslində. Bu da maraqlı şəkildir, Fikrət Qocadır, Ramiz Rövşəndir. Sabir müəllim, razısınız bu fikirlə ki, şairlər təkcə öz taleyini yaşamır, onlar milyonların taleyini yaşayır? Təbii ki, hər şəklin də bir tərcüməli var, tarix var. Hər şiirin də tarix var. Bəlkə məsələn, mənim 15 cilt seçilmiş əsərlərim var, inşallah çap olunacaq. Əgər mən onlar hər biri haqqında, hamısı yox, bəziləri belə ani yaranıb. Hər birinin necə yarandığını yazsam, yəqin bir 14 cilddə, o 4 cild haqqında başqa və maraqlı bir kitab alınar. Bu da yenə mənim çox yaxın dostum Musa Yaqub. Məncə bu yardımlı şəlaləsidir. Ora gedəndə bu şəlalənin ətəyində çəkdirdiyimiz bir şəkildir. Bəxtiyar müəllimlə zəkunlaşdıraq. Burada Bəxtiyar müəllim nömrünün sonunda bir dəfə zəng vurdum, dedi ki, gördüm kövrəkdir, deyim, nə olub? Dedi, ay Sabir, deyəsən daha biz heç kimə lazım deyilik. Onda mən bir yazı yazdım ki, Bəxtiyar müəllimə ki, sənin ikinci ömrün bu dünyada olmayanda başqa bir həyatın başlayacaq. Nədən darıxırsan, niyə darıxırsan? Belə bir yazı yazmışdım. Sabir müəllim, valla bu şəkilləri göstərdikcə o qədər duyğulandırır insanı, o xatirələrlə, o sözləriylə. Ailənizlə olan şəkillərdə, düzdürmü? Bir neçə şəkil ailə üzvlərinizlə. Hə, bu mənə doğma bir şəkildir. Bu mənim anamın şəkildir. Yaşa doğulmuşdu artıq. Rayon mərkəzində, mənim bir evimdə idi. Arxada dağlar görülür, o dağlardan indi burada seçilmir. Buradan bir kənd var, o kəndin içindən bir yol gedir. Çığırdı, meşə basmış çığır. Oradan mən 4 il rayon mərkəzində 7 kilometr yol keçib oxumağa gəlmişəm. Bu balkon, mənim evim balkondur və sevirəm burada, o dağlar burada, yurt yerlərimiz var yuxarıda və bu mənim uşaqlıq yolum, oralı görürəm. Anam da belə oturanda bunu Məmməd Aslan çəkib, məndən də xəbərsiz. Anamın yaxşı şəkillərindən biridir. Bu da balaca, aydan indi, bugün bu boyda oğlu var, amma onun şəkilidir. Bu Aydanla Elçinin toyunda çəkilmiş şəkildir, Tənzilə xanımdır, obri oğlum Cəmildir və bizim sonuncu şəkil elə yolun başlanğıcını gətirmişsiniz yolun sonuna. Bu yardımlıda sərhəddə dəvə boynu deyilən bir yerdə çəkilib, ondan o tərəfdə Ambisdir, sonra Sarıbulaqdır, sonra Qəhrəman yurdudur. Çox qeyri-adi, gözəl cür yerlərdir. Bu şəkil Məmməd Aslan çəkib. Məmməd Aslan yardımında bu yerlərdən bəlkə bir 300 şəkil çəkmişdi. Çünki Kəlbəcər yox idi. Məmməd Aslan bu dağlarda Kəlbəcərin qoxusunu alırdı və təskinlik tapırdı. Şükür ki, bu dağlar öz yerindədir, bir şeirim var. Sabir müəllim, bəlkə bu dağlar heç olmasa şəkildən də olsa, şairi bir təbə gətiribsə, şeirlərinizdən birindən bir bizi feyziyab eləyəsiniz. Onlarla, bu dedim də şükür ki, bu dağlar öz yerindədir, var, o var. Mənim, deməli, yaradcılığımın epiloqu, başlanğıcı və yaxud ümumi ruhu budur. Adı belədir, ən uzun şeirim. Günəşə açılan çiçəklər kimi ürəyim açıqdır yaxşılıqlara.